Son zamanlar insanların internetdə, sosial şəbəkələrdə daha çox vaxt keçirmələri onları kitab oxumaqdan uzaqlaşdırıb desək yanılmarıq. Buna görə də istər dövlət qurumları, istərsə də aktiv gənclər sosial şəbəkələrdə insanları kitab oxumağa həvəsləndirəcək aksiyalar keçirirlər. Təhsil Nazirliyinin sosial şəbəkələrdə hər gün oxu hashtag-i ilə həyata keçirdiyi aksiyada buna misaldır. Gənc oxucu və vlogger Sərxan Rüstəmov da övladın üçün oxu hashtag-i ilə insanları mütaliəyə çağırır. İnsanlar bəlkə özləri oxumasalar da ən azından sırf uşaqlarının adı gələndə ortaya, sırf uşaqları üçün oxuyacaqlar. Burada əslində övladım üçün oxu iki mənalıdır. Yəni bir özün oxu, özünü yetişdir ki, yarın uşağına da, sabah uşağına da yardım edə biləsən. Digər mənası odur ki, yəni övladına vaxt ayır, ona da bir nağıl oxu, ona da bir kitab oxu ki, onun da inkişafına kömək edə biləsən. Bu övladım üçün oxu hashtag-i ilə insanlar oxuduqları kitabın qısa özətini, qısa icmalını oraya yaza bilərlər və yaxud da ki, məhsərt görə bilərlər ki, mən uşağım üçün bu nağılı oxudum, bu bədii ədəbiyyatı oxudum, çox faydalı oldu, siz də bunu oxuyun və faydalanın deyə. Yəni, o mənada düşünürəm ki, qısa bir bələdçi olar. Yəni, bir növ, Google-ca bizə kömək edirsə, istəyirəm şey axtarıb tapırıq. Yəni, mən də düşünürəm ki, övladın üçün oxu hashtagindən istifadə edərək insanlar öz övladı üçün nə oxuya bilər, onu axtarıb tapa biləcəklər. Bugün ölkəmizdə mütaliəyə üçün istənilən kitabı tapmaq mümkündür. Ekspertlər hesab edir ki, günümüzün ən vacib məsələlərindən biri gənclərin fəal mütaliəyə cəlb olunmasıdır. 9 milyon hamısı kitab oxuya bilməz. Yəni bütün gənclər kitab oxuyacaq deyə bir anlayış zaten ola bilməz. Amma ən azından lokomotiv hissə, yəni təhsil alan uşaqlar ən azından, ali təhsillilər, məktəbdə yaxşı dərs oxuyan uşaqlar əlavə ədəbiyyat oxumalıdırlar, yəni mütaliə ilə məşğul olmalıdırlar. Yəni biz kitab oxuyaraq uğur qazanan bir insan gördüyümüz zaman biz də kitab oxumaq istəyirik. Yəni ona görə biz yəni həyatda uğur qazanmış insanları çıxarıb deməliyik ki, kitab oxumaq yaxşı şeydir. Bax, mən kitab oxudum, bu uğuru əldə elədim. Xanım Nağıyeva, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.